Allah xeyir versin, Allah xeyir versin, xoşbəxt olsunlar, yaryanlardan olsunlar. Ədə, sabınıcım, bu, sən tanıyıram, Kamil bir də, hə? Ədə, Kamil, məni biz yaxşı çək, özə məni qürüt gülün içinə qoyarsan, bildim, baldız ama, baldız ama. Məni qürüt, ədə, gözəm, deyə, aşkı ilə, mənə də dayan elə. Bir dəqiqə çək məni, sən hoqqalar verirsən, ə, Kamil, görürəm mən, nələr, sənin çəkdiyim kameralar dəhşətdir, Kamil. Çək elə xalanı. Ədə, Kamil, bu məni qürüt, qürüt gülün içinə qoya məni. Bir də güzgü ilə çəkərsən məni, bəydədaşın da yanına qoyarsan məni. Gəlinin də yanına qoyarsan məni. Bax, gəlinin qabağında gül var ha. O gülün içinə məni salarsan. Yaxşı, mənim toyumu bax əziz çəkmişik, yaman günə qoydu məni əzizdə. Toyda sonra dava da düşdü. Məni yaxşı qurutmamışdı. Yaxşı eləməmişdi. Bax, güzgü ilə məni 6 dənə eləyərsən. 6 dənə elə ya. Soyacıya. Doyam deyə qurut. Gözə görə qalıb ayaq. Gəlin qız necə utanır? Allah xeyir versin. Allah xeyir versin. Götürün, götürün. Götürün suvay qızlar, götürün başını altına qoyun. Götürün ya. Ha, bu qız nə qəşəkdir. Bu neçə yaşı var? 19 yaşı. Hələ gedir? Yox, hələ gedir. Qalır. Allah onun düşməni zəlil eləsin. Allah bu qızın düşməni zəlil eləsin tezliklə, tezliklə, tezliklə. Mənim 19 yaşım ərim gildə tamam oldu ya. 19-a orada girdim. İnşallah Allah. Gəlinin ayaq üçüncü olar o da gedir. Hə, hə, şey, Nazimə, bax, əlimi çək qızın başına. Allah sənin düşmənini xala qurban zəlil eləsin. Bunun qəşəng qaşları var. Alındı ya. Bu bir gözəl qız olar ki, mən də elə idim də. Mənim də nə qəşəng qaşlarım var. Ərə getdim, bir gözəl oldum. Toy oxşamı, dayı məni xalım adı ya. Bu gəlinin bilə ərziyi. Allah xeyir versin. Şey, Kamil çəksən, Kamil. Hə, bax, bu gəlinin bilə ərziyi. Bu Allah xeyir versin, Allah xeyir versin. Kamil, adımı da çaşıram, Şamil deyirəm. Bilə ərziyi mən almışam, baldızı. Allah xeyir versin. Allah xeyir versin. Səsizi çıxardın da, bu çıxardın səsizi. Bu mənim mamamın mamasının mamasından qalır. Bizim bu nəsildən nəsilə keçəndir bu. Allah xeyir versin. Kamil, götür bunu da, Kamil. Bunu yaxşı götür, Kamil. Gördün. Bu gəlinin ayrıca mən baldızından onun yatan paltarı. Allah xeyir versin. Allah xeyir versin. Gördünüz bura bax. Belgə eskili, belgə, belgə eskili. Yoldaşım belgiyadan gəlir. Bilinir, bahalıdır, bilinir, bilinir. Bu da mənim papamın hədiyyəsidir. Bu da papamın anasının anasından qalmadı. Nəsildən nəsilə keçəndir bizdən. Hamısı bağatı şeylərdir. Bu da bir baldızının hədiyyəsidir. Gül üzü, gül üzü. Allah xeyir versin. Gör nə gözəldir, gör nə gözəldir, gör nə gözəldir. Özüm bu da bir üzüyümüzdür, bir üzüyümüz. Deyin de bir bəhkəm, Allah xeyir versin. Allah xeyir versin. Allah xeyir versin. Çox sağ ol, nənə sənsin olsun. Bu da bir bilərziydi, bir bilərziydi. Hədiyə verdi. Bu da damaş mikləridir, deyin de. Allah xeyir versin, Allah xeyir versin, xoşbaxt olsun. Gəl, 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 gəl. Bu gəlinin damaş mikləri. Allah xeyir versin. Allah xeyir versin. Allah xeyir versin. Nə gətirmişik, hamısın geyin atıbın evində ya. Gələrsən orada hamısını inşallah təzəsini aldı. Allah hamısını geyə bilərsən. Allah xoşbaxt. Yəni biz elə adamlar deyil ya beləncinə geyinmə, saxla elə, elə şey deyil. Geyin dədənin evində kef elə. Onsuz gələnə aparırıq səni. Ədə, Kamil, gör nə deyirəm. Bax, bunlar hamısının üstünə cavadı qoyarsan ha. Əvvəl şeydir, lalədir, reyhanı, güldür, lənkəranla başlayırsan. Hamısını götürdün oradan, gətirdin bura-bura. Üzü bura girəndə, üzü yavaş-yavaş gəlinin üzünü götürəndə cavabla götür, götürsən mübarək olsun, mübarək. Ondan elə budi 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 da gəl məni tut. Orada şu mənim yüzümə gətirsən budi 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 mübarək budi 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 budi. Ən sevdiyim yeri oradır. Amma məni orada beləcində saxlat, mənim yüzümə görmə. Görürsən bu gülün içindən mən belə qıt eləyim, çıxıb orada budi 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 mübarək budi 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 budi. Ən sevdiyim mahnı toyda oynayacağım. Kamil, sən niyə danışmırsan? Bu gecə gündüz tortunu kim eləmişdi? Nə misibət idi, inansan çox xoşum gəldi. Gəlin çox mərfətlidir, çox qarbi qabiliyyətlidir. Mənim qardaşım da, mənim də qardaşım canlara dəyən oğlandı ya. Mənim qardaşım elə belə oğlan deyil. Konfetləriniz də qəşəkdi, anahata konfeti yox idi. Mənim ən sevimli konfetim anahata konfetidir də. Ona yox be, gəlsiniz gəlində sizə alab gətirəm. Yüzəyi qoymamışım qonçaya. Bu qızın da bəxtini Allah açsın. Sənin mənim xalanın rəyi yandı sənə. 19 yaş hələ dədə evində qalmay. Qızə bunu özünlə toylara aparmısan sən? Allah onun düşmanını zəlil eləsin. Kimdir bunun düşmanı? Toylara aparmısan sən özünlə? Aparıram, hərdən, gec gec. Yox, toylara apar, özünlə toylara apar, qoy oğlanlar görsünlər toyda. Qəşəng qızlar, canlara dəyən qızlar. Vay, bunlar hamısı neçə yaş var? Bunlar neçə yaş var qızlara? 19 birinin yaşı var, 20 də birinin. Vax sey, 20, qıza 20. Bunun işləri necə olacaq? Sən bir kartı zada baxdırmısan? Yox. Mən gəlim, deyək, yer var, gəl. Almaz da, ona baxdır. Almaz elədik, qızar qalmaz. Gələcəklər. Bir də
dəqiqə. Almaza baxdım, mən də almazla gelmişəm. Almaz mənə baxdı, iki dənə yazdı mənə, iki dənə düymə vurdu mənə, qurtardı. Yaxşı, mən durum gedim. Allah xeyir versin. Allah hamının belə bəxtini açsın bütün qızların. Allah xeyir yarayanlardan olsun inşallah. Toyda görüşərik. Toyda mənlə hopstop oynayarsan. İnşallah. Hopstopu bir də oynayıram. Hə, bas oynayarsan deyəsən. Oynayaram. Üzündən görsənir, üzündən görsənir. Hay sənə mərdəş verirsən İsmət bəy. Hə, oynayarıq, oynayarıq.